Baxırıq indi isə riyazi əməllərdən suallarımıza. Sualları tam keçməzdən əvvəl yenə əlaqə nömrələrimizi xatırladaq. Əgər ödənişsiz WhatsApp qruplarımıza qoşulmaq istəyirsinizsə, siz də magistraturaya, informatika, məntiq və xarizidən hazırlaşmaq istəyirsinizsə, 077 507 7080 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Riyazi əməllərdə məsələ nədir? Bax diqqətli olun. Bizim burada bilmədiyimiz bəzi simvollar olacaq. Məsələn bax birinci sualda bax bu simvollar. Nə bilm ikinci sualda bu qara nöqtələr, üçüncü sualda belə işarələr. Bunlara hər dəfə bir ad deməmək üçün, hər dəfə bir ad deməmək üçün ümumi operator adı deyəcəm. Yəni mən operator deyəndə bilin ki, bu başa düşmədiyimiz həmin o simvol nəzərdə tutulur. Məsələn nədir? Bir dənə qaydadır. Bu qayda bütün riyazi əməlləri Yəni riyazi məllər adı olan sualları həll edir. Hər il magistratura imtahanında, dövlət qulluq imtahanı, yəni məntiqlə bağlı olan sualların, demək olar ki, 99% indi bu sual qarşınıza çıxacaq və çox rahatlıqla sizə bal gətirən bir sualdır. Çox rahatlıqla. Ona görə bu sualı əldən vermək olmaz. Məsələn nədir? Baxın. Bizim axtardığımız cavab, yəni axtardığımız isə operatorun soluna 5 yaşılımız 5 yazılmış haldır. Dilimlə dolaşmışdı. Deməli, əgər operatorun solunda 5 olacaqsa, Bu sualın cavabı nədir? soruşulur bizdə. Gəlin baxaq. Operatorumuz bax budur, qırmızıya aldığım hissə. Operatorun solundakı c-ni nə ediblər? Həmin o c-ni 2-yə vurublar, üzərinə 7 gəliblər. Düzdürmü? İndi bunu bir vərəq qələm götürüb qayda kimi yazın ki, riyazi əməllərlə bağlı olan suallarda operatorun solunun eyni operatorun soluna bərabər eləməy icazəmiz var. Bu nə deməkdir? Baxın, operatorun solu neçədir? 5-dir gətirib burada da həmin operatorun soluna 5 yazıram. Yəni bizim operatorımız bu dairədir. Bu dairənin soluna 5 yazıram. Yəni biz bax bu c-nin qiymətini 5 edə bilərik. İndi c-nin qiyməti 5diksə gətirib bu misalı hesablaya bilirsən yazarsın ki, 2 vurulsun c-nin yerinə 5 + 7 = 2ni 5ə vuruq 10 üzərinə 7 gətiririk olar 17. Deməli qaydamız nə oldu? operatorun solun eyni operatorun soluna bərabər elədi və hesablamamıza apardıq. Eyni qayda ikinci sualda da aiddir. Operatorun sağını həmin operatorun sağına bərabər eləyə bilərsiz. Baxın, qara dairə operatorumuz var. Bunun sağı nədir? 3-dür. Bu operatorun sağı, yəni qara dairənin sağı 3-ü həmin eyni operatorun sağına bərabər edə bilərəm. Yəni B-nin yerinə 3 yaza bilərəm. Bərabərdir B-nin kvadratı, yəni 3-ün kvadratı 3^3 * 3 = 9^9 edir necə? 18. Baxın 3-cü suala. Operatorun solu nədir? 9-dur. Gətirib eyni operatorun solun 9-a bərabər edirəm. Çoxu burada çaşdırır, götürür y-nin yerinə 9 qoyur. Böyük bir səhv etmiş olur. Niyə? Axı bizim bir dənə qaydamız var. Demişik ki, operatorun solunu, bax bu 9-u eyni operatorun soluna bərabər edə bilərik. Yəni y kvadratını 9-a bərabər edə bilərik. y kvadratı 9-a bərabərdirsə y-nin özü nəçə olur? Neyin kvadratı 9dur? Təbii ki 3-ün kvadratı. Deməli y-mizin qiyməti 3dür. Bəli, 3dür. Gətiririk, nəyinirik y-nin yerinə 3, 3 qoyuruq. Yazırıq 3-ün kubu çıxılsın 3-ün kvadratı. 3-ün kubu eləyir 27, -di. çıxılsın 3-ün kvadratı eləyir 9. 27-dən 9 çıxılığı nəçə eləyəcək? Eləyəcək 18. Doğru cavabımız olur C variantı. Baxı indi 4-cü suala. Yəni sual tipləri bundan sonra bu şəkildə gedəcək. Bir dəfə də fərq olacaq ki, diqqətli olmaq lazımdır ki, operatorun soluna, sağına ifadələrə diqqətlə baxmaq lazımdır. Baxın burada bizə verib ki, operatorun solu 21-dir. Çox adam götürür k-nın yerinə 21 qoyur, vurur aləm bir-birinə. Axı mən demişəm, operator bax budur. Bu üçbucaq operatordur. Bunun solundakı ifadəni eyni operatorun solundakı ifadəninə bərabər etmək lazımdır. Yəni k kvadratı çıxılsın 4-ü 21-ə bərabər eləməli. Burdan da yazırıq ki, k kvadratı bərabər 21 + 4, k kvadratı bərabər 25-ə, k də bərabər nəyə? 5-ə. K-nı 5, 5 tapdıqsa, indi gətirib yerinə qoya bilərik. 7 vurulsun 5 üstə gəlsin neçə? 2. 7-ni 5-ə vur 35, üzərinə 2 gəlir, neçə eləyir? 37 eləmiş olur. Gəldik 5-ci suala. Bu dəfə operatorun həm solunda, həm də sağında ifadəmiz var. Baxın, operatorun solu 4-dür, sağı 3-dür. Bizim qaydamız dəyişmir. Operatorun solun soluna, sağın da sağına bərabərlərirəm. Yəni sol tərəfi 4-dürsə P-nin qiyməti 4 olur. Q-nun qiyməti, yəni Q-nun qiyməti də 3 olur. Bərabərdir. 2 vursun P-miz 4-dür, üstə gəl 7 vursun Q-miz 3-dür sini 4-ə vuruq 8 + 21 bu da neçəyidir 29-a bərabər olur. D variantı bizim doğru cavabımız oldu. 6-cı sualda eyni qayda olan bir sualdır. Burdakı l hərfidir, burdakı 1 rəqəmdir, sizi çaşdırmasın. Yəni sol tərəf 6-dır, gətirdiyik sol tərəfə 6 yazdıq. l-nin qiyməti. Sadəcə burada l-nı e, 1 çap formasında bir-birinə oxşadına görə birdən qarışdırarsınız. Sağ tərəfə 1-dir, m-nin qiyməti 1 oldu bərabərdir l-nin kvadratı, yəni 6-nın kvadratı üstə gəlsin 7 vurulsun l vurulsun m. l-miz 6-dır, m-miz də 1-dir. Bərabərdir 36 üstə gəlsin 42. Bu da deyir neçə? 78. Baxaq 7-ci suala. Baxın Suallar bu şəkildə olanda özünüzü çaşdırmayın. Burda çaşdırıcı bir şey yoxdur. Baxın, operatorun solu neçədir? 81. Mən də operatorun solunu 81-ə bərabərləyəcəm. Operatorun sağı neçədir? 10-dur. Operatorun sağını 10-a bərabərləyəcəm. Yazıram 3y-nin kubu = 81-ə. Buradan da yazıram y-nin kubu = 81-i 3-ə bölürəm, 27. Nəyin kubu 27 ola bilər? Təbii ki, 3-ün kubunu bları əzbərləməlisinizsi. Nəyin kubu 27 olar, nəyin kubu 64 olar? Yəni ədədlərin kubunu əzbərləmək lazımdır. Y-mizin qiyməti oldu 3. Aha, baxırıq indi ikinci hissəsinə. 2F i̇ki bərabər 10 yazmışıq. Yazırıq 2F bərabər 10. F bərabər nə olur? 10-u 2-yə bölürük, elə 5. Əla, Y-nin qiymətini də bildik, F-in qiymətini də bildik. Gətirib sualımızın cavabını tapırıq. 2 vurulsun mötərizədə Y-nin qiyməti 3-dür. Üstə gəlsin F-in qiyməti neçədir? F-in qiyməti 5-dir. 3-sə 5-i toplayırıq, 8. 8-i 2-yə vururam. 16, doğru. Cavabımızdır. Baxırıq 10-cu sualımıza. 10-cu sualda əvvəlcə bu mötərizəni hesablayaq. Baxın, bu mötərizədə olan operatorlar hardadır? 2-ci sətrdə var. Operatorun solu 9-dur. Deməli, buranı 9-a bərabərləyəcəm. Sağı da 9-dur. Buranı da 9-a bərabərləyəcəm. Amma bir şey var ki, A-nın qiyməti 9 oldu, düzdür? Üstə gəlsin. Burda isə 3B-nin qiyməti 9-dur. Yazıram. 3B 9-dursa, B neçə olur? 9-u 3-ə bölürük, 3 olur. Yəni a-mız oldu 9, b-miz oldu 3. 9-un üzərinə 3 gələndə neçə edir? 12-yə bərabər olur. 1-ci mötərizəmiz, yəni bax bu ifadə getdi, yerində qaldı 12. Gəlirəm indi bunu təmizləyirəm. Yəni bu sətirlərdən nə qədər istəsəz istifadə elə bilərsiz. Siz bunu bir kalkulyator kimi, hesablayıcı maşın kimi başa düşün. Ədədləri bura qoyursunuz, sizə cavab çıxarır. İndi 2-ci mötərizə. 2-ci mötərizədə operatorun solu 1-dir. Yenə operatorun soluna 1 yazıram sağı 27-dir. 3b-ni 27-yə bərabərlədirəm. Baxıram, yazıram ki 3b əgər 27-yə bərabərdirsə b neçə olur? b 9 olur. Yazıram, a-mızın qiyməti 1-dir. Görürsüz, 1, 1 yazmışam. üstə gəl b-mizin qiyməti isə neçə aldıq? 9 aldıq. Bərabər 10-a bərabər oldu. Yəni ikinci mötərizəmizdə 10 oldu. Yaxşı, sonra nə edirik? Baxın, misalımız bu vəziyyətdədir. 12 operator 10 İndi bunu gətirəm, birinci sətirə tətbiq edirəm. Operatorun solu 12-dir. Eyni operatoru tapdım. Bax bu kvadratdır. Soluna 12 yazıram. Sağı 10-dur. Həmin operatorun sağına 10-a bərabər edirəm. A-mızın qiyməti 12-dir. Amma 2B-nin qiyməti 10-dur. 2B-nin qiyməti 10-dusa B-nin qiyməti nə olar? 5-ə bərabər olur. 2-ni vururuq A-nın qiyməti 12-yə çıxılsın, B-nin yerinə nə yazıram? 5 yazacağam. 24-dən 5 çıxanda nəçi eləyir? 19-a bərabər edir. Baxırıq 16-cı tip suallarımıza. Arada qalan sualları siz yazacaqsınız. E, bu nömrə bu PDF-i biz WhatsApp qruplarımıza atırıq, ödənişsiz WhatsApp qruplarımıza. Əgər o qruplarda yoxsunuzsa, 077 507 7080 WhatsApp nömrəsinə yazaraq siz də həmin ödənişsiz qruplara qoşularaq bu PDF-ləri əldə edə bilərsiniz. Burda nə edəcəyiniz diqqətlə baxın. Operatorun solu 9dusa gətirib eyni aparatının soluna 9 yazıram. Əla. X-ımızın qiyməti oldu 9. Burada hərflər x olmalı idi, a olaraq qalıb, səhvlik olub burada. Deməli bu x-ların qiyməti 9 oldu. Biz indi yoxlamalıyıq. Hansı sətirdə cavab düz gəlirsə, yəni hansı sətirdə şərt ödənilirsə, əgər siz informatika videolarına baxmısınızsa, inşallah orada alqoritmlər dərsi keçəndə başa düşəcəksiz bu hissəni daha yaxşı. Yəni şərt harda ödənilirsə, siz həmin sətirini hesablamalısınız. Yəni x-ın qiyməti birinci sətirə görə yazılıb 9 > 4, ikinci sətirə görə 9 < 4, üçüncü sətirə görə 9 = 4 yazılır. Yenidən burda x-lar olmalı idi. İndi mən baxıram hansı sətir doğrudur? Təbii ki 9 > 4-dən. Yəni 9 < 4, 9 = 4 səhvdir. Birinci sətir doğru olduğuna görə artıq birinci sətirdən hesablay bilərik 9-un kvadratı - 1. Yəni 81-dən çıxırıq 1-i, edir necə? 80 Doğru cavabımız olacaq E variantı. Keçirik 17-ci sual tipimizə. 17-ci sual tiplərində nə edirik? Əvvəlcə bax bu hissəni yuxarıya tətbiq edəcəyik. Müəyyən bir ifadə alacağıq. Gəlin alaq. Operatorun solu neçədir? 11. Gətirdim operatorun soluna 11 yazdım. Sağına nə yazılıb? Sağına K hərfi yazılıb. Yəni mən bütün m-ların yerinə 11 yazacam, l-ların yerinə k yazacam, k hərfi yazacam. 3 vurulsun m-nin yerinə 11, üstə gəlsin 2 vurulsun l-nin yerinə k hərfi yazıram. Bərabərdir 33 + 2k. Gətirib yazıram. Bax, bərabərliyi bu sol tərəfi yoxa çıxdı. Qaldı 33 + 2k. Əla. Bunu yazdım mı? Yazdıq. Bərabərliyi qoyuruq. İndi buranı silirəm. Bərabərliyin sağ tərəfin götürüb ora tətbiq eləyəcəm. Baxın, operatorun solu k-dır. Gətirdim soluna k yazdım, ürəyin soluna. Sağı 12-dir. Sağına 12 yazdım. Bərabərdir. 3 vurulsun m-in qiyməti k-dır, üstəgəlsin 2 vurulsun l-in qiyməti nədir? 12-dir. Bu deyilir 3k üstəgəlsin 20 4. Gətirib bunu öz ifadəsində yerinə yazıram 3k üstəgəlsin 24. Bitdi. Biz bir dənə tənlik aldıq. Aldıq ki 33 üstəgəlsin 2k bərabərdir 3k üstəgəlsin 24-ə. Burda da k-ları bir tərəfə, k olmayanları o biri tərəfə keçirsək, olacaq 3k - 2k 33 - 24. 3k-dan 2k-nı çıxanda qalır k, 33-dən də 24 çıxanda nə şey qalır? 9-a bərabər olur. Deməli bizim k-mizin qiyməti nəyə bərabər imiş? 9-a bərabər imiş. Gəldik 19-cu sual tiplərinə. Bax diqqətli olun, biraz uzun yollar sayılır, uzun sual sayılır, amma çətindir. Sadəcə hesablama qaydası biraz uzundur. Diqqətlə baxın, operatorun soluna 4 verib, sağın 7 verib. Əvvəlcə x-ın yerinə 4, y-nin yerinə 7 qoyaraq hesablayıram. Yazıram 4 operator operatorımızın indi biz belə kvadrat çəkək, orada kimsə çəkənməsəydi. 4 operator 7 = 2 vurulsun. Baxın, y-imizin qiyməti nəçədir? 7-dir. y-nin yerinə yazıram 7 operator 4 - x x-imizin qiyməti nədir? 4-dür. İlk öncə nə etdim? Heç nə olmamış kimi 4-ü 7-nin öz yerinə yazdım. X-imiz oldu 4, y-imiz oldu 7, ifadəni yazdım. 4 operator 7 += e, 2 * 7 operator 4 - 4. İndi bu tipli suallarda, bax hər dəfə 4 operator 7, 7 operator 4 yazmamaq üçün 4 operator 7-yə bir dənə a hərfi deyirəm özümdən. 7 operator 4-də də bir dənə B hərfi deyirəm. Amma yəni, siz M-nə N deyə bilərsiniz. X-san Y-yə -yəni, ham o qədər böyük ifadə yazmamaq üçün bu 3 üç dənə simvolun yerinə bir dənə bir A hərfi yaza bilərik. O zaman bizim bax bu ifadəmiz olur A = 2 vurulsun 7 operator 4-də nə demişəm mən? B demişəm. 2 vurulsun B - 4. Deməli tənliyimizi aldıq ki, A = 2B - 4. Əla. Bunu aldıq. Bəs sonra deməli bu sualların yolu necədir? Bu suallarda əvvəlcə 4-ü 7-ni tətbiq eləyəndən sonra mütləq şəkildə bu 4-ün 7-nin yerini dəyişib bir də tətbiq eləmək lazımdır. Yəni bax normal qaydada hər şeyi tətbiq eləmişik 4 7 falan öz yerində. İndi isə x-ın yerinə 7 qoyacağıq, y-ın yerinə 4 qoyacağıq. Niyədirsə bu sualların qaydası, həll üsulu bu şəkildədir ki, biz sualın axını çıxa bilərik. İndi 7 operator 4. Gəlin yazaq 7 operator 4 = y-nin yerində 4 olacaq, çünki y-imizi 4 götürmüşük bu dəfə. x-in yerində 7 olacaq. Yazıram 2 vurulsun 4 operator 7 çıxsın 7. İndi baxıram bura. Mən 7 operator 4-ə b hərfi demişdim. Yazıram b = 2 vurulsun 4 operator 7-yə bir dənə a hərfi demişdim. Yazıram 2a çıxsın nə? 7. Əla. Mən ikinci tənliyimı aldım ki, b bərabərdir, b b = 2a - 7. Aldıqmı? Artıq biz konkret olaraq sistem tənliyi almışıq və bu sistem tənliyi də b-nin ifadəsini gətirib birinci tənlikdə yerinə qoyaraq sualımızın cavabını həll edə biləcəyik. Bax birinci tənliyi yazıram. a = 2 * b-nin yerinə bu ifadəni yaza bilərəm də çünki b həmin ifadəyə bərabər də axı. b-nin yerinə yazıram 2a - 7 çıxılsın bir dənə də nə var orada? 4 var. Baxın, birinci tənliyimizdə a = 2b - 4 idi. B-nin yerinə bir dənə bu ifadəni qoymuşam. Sual yendirəm sizə uzun gələ bilər, amma çətin bir şey yoxdur. Diqqətli olsanız tapacaqsınız. a = 2-ni 2-yə vururam 4a - çıxılsın 2-ni 7-yə vururam 14 - çıxılsın 4. Burdan da nə yazırıq? Yazırıq ki, a çıxılsın 4a bərabərdir -18ə -3a bərabərdir -18 a da bərabərdir -18-3ə böləndə neçə eləyir? 6-ya bərabər edir. Deməli a-nın qiymətini 6 aldıq. Yaxşı. Gəlirəm indi bura. Baxın, bizə nə lazım idi? A-nın qiyməti lazım idi. Elə diqqətlə baxın. Biz a-nı -nə nəyi işarələmişik? A-nı 4 operator 7-ni işarələmişik. Yəni 4 operator 7-nin qiyməti nəyə bərabərdir? a-nın qiymətinə, yəni 6-ya bərabərdir. Doğru cavabımız olur 6. B variantı bizim cavabımızdır.